Sərəncamına əsasən Milli Mətbuatın 140 illiyi ilə bağlı tədbirlər keçirilir. Mətbuat Şurası ilə dini qurumlarla iş üzrə Dövlət Komitəsinin Milli Mənəvi Dəyərlər və Müasirlik mövzusunda elan etdiyi müsabiqəyə yekun vurulub. Kütlə informasiya vasitələri təmsilçiləri arasında keçirilən yazı müsabiqəsinin qalibləri mükafatlandırılıb. Müsabiqəyə təqdim olunan yazılarda daha çox materialların ümumilikdə mövzunu, konkret olaraq nəzərdə tutulan istiqaməti dolğun əhatə etmə səviyyəsi, faktlardan istifadə xüsusiyyətləri və araşdırmanın keyfiyyəti, ifadə vasitələrinin zənginliyi, oxucu üçün informasiyalığın dərəcəsi, qabaqcıl dünya təcrübəsinə üstünlük verib. Yazı müsabiqəsi üçün dil və janr məhdudiyyəti nəzərdə tutulmayıb. Tədbirdə çıxış edən Mətbuat Şurasının sədri Əflatun Amaşov bildirib ki, mətbuatda milli mənəvi dəyərlərin qorunması mövzusuna geniş yer ayrılması vacibdir. Qeyd etdi ki, xalqımız milli mənəvi dəyərləri qorumaqla informasiya texnologiyalarına yiyələnməlidir. Bu baxımdan bugün nəticələri açıqlanan müsabiqə vacib və maraqlı mövzuya həsr edilib. Dini qurumları iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı da jurnalistlərin müsabiqədə böyük həvəslə iştirak etdiyini dedi. Komitə sədri avqustun sonlarında bölgələrdə Mətbuat Şurası ilə birgə jurnalistlər üçün treyning təşkil olunacağını da əlavə etdi. Digər çıxış edənlər də milli mənəvi dəyərlər və müasirlik mövzusunda elan olunan müsabiqəni yüksək qiymətləndirdilər. Azərbaycan qəzetinin baş redaktoru, Milli Məclisin deputatı Bəxtiyar Sadıqov, 525-ci qəzetin baş redaktoru Rəşad Məcid, Xalq Cəbhəsi qəzetinin baş redaktoru Elçin Mirzəbəyli, əməkdar jurnalist Cahangir Məmmədi də çıxış edərək müsabiqənin keçirilməsinin milli mənəvi dəyərlərin ölkə mətbuatında təbliğinin vacibliyindən danışdılar. Sonda qaliblərə mükafatlar təqdim edildi. Günün Şahmalqızı, Faiq Məstanov, Tural Orucov xəbərlər. Tələbə qəbulu üzrə Dövlət Komissiyası